Hər vaxtınız xeyirli olsun, əziz dostlar, bacılar və qardaşlar, əziz dinləyicilər və əziz qonaqlar. Bibliya dərsinə xoş gəlmisiniz. Bugün biz rəhbərlik prinsipləri fənninin növbəti dərsinə qulaq asacağıq. Biz balaca bir fasilədən sonra bu dərsləri davam edirik. Bugün sadəcə 10-cu dərs qarşımızdadır və gəlin birlikdə dua edib dərsə başlayaq. Əziz səmavi atamız, biz sənə həmd edirik, sənə minnətdarıq ki, sən bizə bu gözəl imkanı vermisən ki, biz sənin sözünü araşdıra bilirik, sənə dua edə bilirik, sənin sözünə qulaq asa bilirik. Xahiş edirik bu dərsi məhz edəsən. Xeyir dua ver qulaqlarımıza ki, biz sənin səsini eşidək. Bizim ürəyimizə toxun, bizə öz sözünü aç, onun dərinliyinə bizi apar, bizə xeyir dua ver. Biz dua edirik, pastor Şaylərə xüsusi xeyir dua ver və qoy bu dərs səni izzətləndirsin atacan. Sənin oğlun İsa Məsihin müqəddəs adıyla dua edib, xahiş edirik. Amin. Oh, yeah. Yes, the three ministries in the Old Testament, prophet, priest, xidmət var idi. Peyğəmbər, padşah və kahin. Və İsa Məsihdə bu xidmətlər var idi. Davudda da var idi. İsa Məsihdə də bunlar nə idi? O öyrədirdi. O simpatiya göstərirdi insanlara, yazıq gəlirdi onlardan. Rəhim göstərirdi, yəni. O heç bir güzəştə getmədən öz səlahiyyətini padşah kimi göstərə bilirdi. İnsanların ehtiyacına qalırdı. Bu üç fərqli xidmətlər Məsihin bədənində də baş verir. Səlahiyyət var, empatiya var və eləcə də təlim var. İnsan əqlinə işıq gətirmək, nurlandırmaq, sənin sözünün nuru var, yoluma çıraqdır. 119-cu məzmur, 130, sənin işığın ayağıma çıraqdır. Sənin sözün işıq verir və sadələri nurlandırır. Bu üç xidmət onlar haqqında oxumaq vacibdir və yaxşıdır. İbranilərə 5-ci fəsil, İsa Məsihin baş kahinliyi. O bizə simpatiya göstərə bilərdi. Bizimlə eyniləşə bilirdi. Belə ki, rəhbərlik, xidmətçi rəhbərliyi, bunu Davudda görürük. Yadınızdadır, balaca bir diaqram çəkmişdik ki, bir piramida çəkmişdik, yəni səlahiyyət piramidası. Dünyada başda deməli, rəhbər durur, Şaul padşahı düşünə bilərik. Yadınızdadır, biz bu arada öyrədirdik ki, Şaulun padşah olaraq imtiyazları var, privilegiyaları var. O başda durur, onun çoxlu resursları var, imtiyazları, şanı, şöhrəti var. Onun ordusu var, arabaları var və sarayı var, səlahiyyəti var, onun çoxlu privilegiyaları var. Amma əsl rəhbərlik, Məsihin rəhbərliyində biz bunu görürük. Orada səlahiyyət piramidası buradadır. Və Davud da bu cür idi. Götürsək Davudu, o xidmətçi idi. Rəhbər olaraq xidmət edirdi. Bu gözəl mənzərədir, deyilmi? O məsuliyyətlərini icra edir. Birisində vurğu vurulur onun privilegiyasına ki, mən pastoram, mənim xüsusi parklama yerim var maşınım üçün, mənim ofisim var, insanlar mənə qulaq asmalıdır, mənim telefonum var, mənim resurslarım var və bütün bunlar məndə var çünki mən rəhbərəm. Bu cür rəhbərlik ola bilər, harada ki, sən privilegiyalara əsaslanırsan. Amma Tanrı səni öyrədib, səni qaldıranda sənin gözün privilegiyalara dikilmir. Sənin gözlərin məsuliyyətə dikilir. Və Rəbb nə istəyirsən ki, mən edim? Budur fikir xidmətçi rəhbərlikdə. Məsuliyyətə yönəlik rəhbərlik. Privilegiyalardan düşünmürsən. Amma səndə xidmətçi münasibəti var. Bu, fərqli bir modeldir rəhbərlik üçün. Dünyada, İsa belə demişdi, dünyada rəhbərlik bu cürdür.
Sənin üzərində səlahiyyəti olacaq rəhbərin, dünyadakı rəhbərlikdə, haradakı imansızlar, və ya bütpərəstlər və ya Məsihə iman etməyənlər, onlarda budur struktur. Amma kilsədə müqəddəs ruhla dolu olan insanlar var və müqəddəs ruh bu xidmətçi ruhudur. Bu məhəbbət ruhudur. Xidmət edən ruhdur. Mən Tanrıya şükür etmək istəyirəm. O adamlara görə ki, Tanrı onları Bibliya məktəbimizə göndərib. Çünki onlarda bu xidmətçi ruhu var və onlar sadəcə bax, buradadırlar. Bibliya institutumuzda xidmət edirlər. Və gözəl bir yoldur öyrənmək ki, müqəddəs ruh səni həyatın boyu aparır və sən öyrənirsən ki, xidmətçi olasan. Bu böyük sevincdir ki, müəyyən məsuliyyətləri üzərinə götürürsən, Tanrı sənə verib o məsuliyyətləri və bilirsiniz, məsuliyyətlər xırda məsuliyyətlər də ola bilər. Məsəl üçün, Matta 10:42-də bir stəkan su mənim şagird adı ilə gətirsənsə, şagird naminə kimə gətirsənsə, bu böyük bəyanatdır. Və ya Markın müjdəsi, məncə 13-cü fəsildə dul qadın, deməli, məbədin nəzir qutusuna 2 xırda qəpik gətirir. Amma əslində o xırda olsa da o bütün həyatını bununla vermiş olur. Qurban kimi, iyanə kimi. Münasibət vacibdir. Digər bənd Koloslara 3:23-dür ya 24-dür. Gəlin baxaq birlikdə və oradakı fikri mənimsəyək. Yenicə Avrakondan qayıtmışıq və insanlar çox belə xüsusi hiss etdilər Tanrının ruhunu, Tanrının xidmətçi ruhunu, məhəbbət ruhunu orada sezə bilirdilər. Avrakonda, Avropa konfransında. Deməli, Koloslara 3-cü fəsil, 23-ə baxaq. Və gördüyünüz hər işi insanlar üçün deyil, Rəbb üçün edən kimi can dillə edin. 22-ci bənddə, baxın, o da yaxşı bənddir. Deyir, ey qullar, hər işdə dünyəvi ağalarınıza itaət edin. Bunu insanları razı salmaq üçün gözə xoş görünən xidmət kimi deyil. Amma səmimi qəlbdən, Allahdan qorxaraq edin. Yəni, xüsusi bir fikir burada, gözə xoş görünən xidmət etməyin. Amerikada köləlik dövrü var idi tarixən. Köləlik zamanında Yahudilərin köləliyi dövrü var idi. Amma Yahudi qanununa görə köləlik olan vaxtı 7-ci ilə kölələr azad olunurdu. Və orada zoraki köləlik deyildi, fərqli növ köləlik idi. Və müqavilə var. Deyir ki, sahib ağa kölələr əldə edə bilər. Kölələrə pul ödəyə bilərlər, ödəməyə bilərlər, kölə ailənin üzvü ola bilər. Fərqli növləri var idi köləliyin. Amma Amerikada köləlik dövrü qeyri-insani, çox əzabkeş və bütün kölənin həyatı boyunca o kölə qalacaqdı. Onun mülkü olmayacaqdı, hüququ olmayacaqdı, səs verə bilmək haqqı yox idi və s. Biz köləlik haqqında oxuyanda Bibliyada bu qulluqçuluq fərqli bir növ qulluqçuluqdur. Burada qəbul olunur ki, sən qulluqçu ola bilərsən və sən qulluq edəndə kiminsə ailəsində ağandır, o ailə sahibi, ailə başçısı, sən bunu Rəbbə etdiyin kimi edirsən və yeri gəlmişən. Bu bir haşiyə çıxaq, 6-cı əsrdə Avropadakı kilsələrə baxsaq, onlar köləlik məfhumu ilə razılaşmırdılar və 8-ci əsrdə köləlik artıq qeyri-qanuni sayıldı. 10-cu əsrdə onlar deməli
Latın Amerikasında və digər müstəmləkələrdə 14-15-ci əsrlərdə Katolik kilsəsi dedi ki, köləlik məfhumu kilsəyə qarşı idi. Çünki kölələr insandır, ona ehtiram göstərməlidir, o Allahın surətində yaradılmışdır. Amma Karib adalarında, Latın Amerika ölkələrində onlar buna xor baxdılar. Hətta kahinlər və keşişlər ki, onlar deməli, Katolik kilsəsində müəyyən bir vəzifə verilmişdi. Yəni, bunu nəyə görə deyirəm? Dünya sizə deməmişdən qabaq ki, köləlik xristianlığın bir hissəsidir. Əmin olun ki, köləlik deyiləndə neyi nəzər tuturlar? Çünki kilsə köləliyə qarşı idi tarixən. Hətta ABŞ-da bu köləlik burada olsa da, hardasa 200 il ərzində tarixən köləlik burada qanunu idi, müstəmləkələr var idi və sonra vətəndaş müharibəsində biz köləlik deməli, qaydalarına qarşı çıxaraq onun sonunu qoyduq. Yəni, mövzudan biraz ayrıldıq. Amma demək istəyirəm ki, buradakı o xüsusi bənd var, 22-ci bənddə. Deyilir ki, insanları razı salmaq üçün gözəl, xoş görünən xidmət olmasın sizin xidmətiniz qullara müraciətdə. Onlar qulluqçudur, amma onlar insanı razı salan, gözəl, xoş gələn bir xidmət xətrinə etmirlər. Bu xidməti, bu qulluğu. Amma səmimi qəlbdən edirlər. Düşünün bu barədə, öz aranızda bunu müzakirə edin. Gözə xoş görünən xidmət ki, insanları razı salmaq xətrinə edilir xidmət. Yəni, gözdən pərdə asmaq üçün, belə də deyə bilərik. Amma bu səmimi qəlbdən edilən bir qulluq və ya xidmət deyil. Deməli, tələbələr sinif otağında öz aralarında müzakirə edir bu məfhumu. İnsanları razı salmaq xətrinə gözə xoş görünən xidmət. Nə cür xidmət ola bilər? Onu daha nəzər etmək üçün gözdən pərdə asmaq xətrinə. Və dünyada buna necə baxırlar? Kimsə deyə bilər, Josh nəsə deyə bilər. Deməli, müdür ofisdə olanda və insanlar sənə baxanda sən bu işi görürsən. Sən xidmət edirsən o vaxt ki, yalnız insanlar sənə baxanda. Amma sən qulluğu edə bilərsən nə vaxt heç kim sənə baxmır. Nə vaxt ki, heç kim sənin adını çəkmir. Sən hansısa bir sanki məskunlaşmamış bir adadasan, təksən, amma qulluğu göstərirsən, heç kim səni görə bilmir, heç kim heç sənin nə etdiyini bilmir də, amma bir şəxs var ki, o bunu bilir və görür. Kimdir o? Bəli, Tanrı. Tanrının gözləri hər yerdədir. Məsələ kitabı 15:3. Odur bizi mükafatlandıran şəxs. Və Pastor Hadley Baltimore'un polis idarəsində işləyir. Və çox yaxşı iş görür. O iki dili bilir, sonra kapilandır, ruhani rəhbərdir. O polis nəfərləri ilə birgə maşında çıxır xidmətə və soruşuram pastorlardan, deyirəm, onlar sən pul ödəyirmi? Deyir, yox, heç nə demirlər. Mən deyirəm, sənin mükafatın onda göylərdədir, Pastor Hadley. O deyir, bəli. Və mən bunu etməkdən sevinirəm, xoşuma gəlir. Mən qulluq edirəm, şəhərimə qulluq edirəm, Pastor Hadley deyir. Mən bunu edirəm və o bizim üçün burada işləyir və o istəyir polisə də kömək etsin və s. Bu yaxşı nümunədir. Bəlkə bəzən bizi motivasiya edən amil məhz odur ki, kimsə bizə baxır deyə biz etmək istəyirik. Və təbii ki, bu bizi həvəsə gətirir. Və təbii ki, biz istəyirik yaxşı davranışımızı göstərək ki, kimsə bizə baxanda və bəlkə bu nəsə bir məna təşkil edir. Amma ehtiyatlı olaq bununla. Çünki bu bizim tam
motivasiyamız ola bilməz. Motivasiyamız daha dərindən gəlməlidir. Və Tanrı bizim ürəklərimizi yoxlayır ki, əgər mən bu qulluğu, bu xidməti səmimi qəlbdən edirəm, ya yox. Və mənim üçün nümunə budur. Macaristanda bir gün getdim, həbsxanaya baş çəkdim. Çoxlu illər buna qabaq. Və həbsxanada biz dolandıq oradakı ərazini. Deməli, darvazadan kənarda idik və orada deməli atlılar var idi ki, polislər və məhbuslar da zindanda divarı deməli rəngləyirdilər və biz içəri girəndə onlar bizi gördülər, oraya eləməyə başladılar və biz sonra oradan gedəndə onlar öz otaqlarına girdilər. Və onlar çox səylə çalışırdılar biz ora gedəndə. Amma biz oradan gedəndə onlar dayandılar da işləməyə. Onlar dedilər, təbii ki. Təbii. Yəni, gözə xoş görünən xidmət. Biz necə xidmət edirik? Biz gözə xoş görünən xidmət xətrinə etmirik xidmətimizi. Gəlin, indi dərsimizə qayıdaq. Burada bir neçə məqamı qeyd edəcəyik. Bugünkü dərsimizdə. Korinflərə 1-ci məktub 15-ci fəsli açaq. 45-ci bəndi gəlin, nəzərdən keçirək. Pastor Süracıdan soruşdum ki, Yahuda 11-ci bəndi öyrətmişikmi biz? O deyir ki, yox, öyrətməmişik. Amma mənə elə gəldi ki, biz öyrədirdik, hə? Yahuda məktubunun 11-ci bəndi. Keçmişik bu dərsdə. Bəlkə başqa dərs olub. Siz qeyd etmişdiniz nəsə. Gəlin onda baxaq. Əvvəl 1-ci Korinflərə 15, 45-ci bəndə baxaq. Yəni 46-47-ci bəndlərə baxacaq. Mən bu parçaya əsasən vəz etmişdim kilsədə, səhv etmirəmsə. Mənki burada yazılıb. Necə ki yazılıb, ilk insan Adəm canlı bir varlıq oldu. Deməli, canın qüvvəsinə əsaslanan rəhbərlik var. Bu barədə öyrətmişəm, yoxsa yox? Qəlbin gücünə əsaslanan rəhbərlik və ya canın qüvvəsinə. Çox sağ olun ki, mənə kömək edirsiniz. Vəziyyət get-gedə pisləşir deyəsən burada. Pastor zarafat edir. Deməli, ilk insan Adəm canlı bir varlıq oldu. Qeydlərinizdə yazın ki, bu ruhani xidmət deyil. Qəlbin qüdrətinə əsaslanan rəhbərlik. Tanrı insanı yaradanda insan canlı bir varlıq oldu. Amma bu Məsih kimi deyil, çünki Məsih həyat verən ruhdur. Və oxuyaq davamlı. Sonuncu Adəm isə həyat verən ruh oldu. 1-ci Korinflər 15-45. Və bu bir araşdırmadır. Bu fərqi göstərir. Bu araşdırma. Canlı bir varlıq və həyat verən ruh. Canla ruh arasında fərq. Əslində, bütün həyatım boyu mən bu mövzunu düşünürəm. Bütün xristian həyatım boyu düşünürəm. Fərq nədir? Canla ruh arasında fərq. Canlı varlıq, yaşayan can və həyat verən ruh. Və buna da əlavə olunur günahlı təbiət. Deməli, Adəm canlı varlıq idi, sonra günahlı təbiət oldu. Onun çoxlu qabiliyyəti var idi, onun zəkası var idi, Adəmin çoxlu hissləri var idi. Psixoloqlar deyər ki, 27 fərqli hisslər var insanda. 28 fərqli hisslər. Mən hamısını dəqiq bilmirəm, amma burada zəka, yumor hissi, intuisiya, subyektiv hisslər, terapiya, bəsirət, bir çox fərqli yollarla insan öz mövcudluğunu Tanrıdan kənarda göstərə bilər. Yəni, xilas olmamış bir vəziyyətdə o canlı bir
varlıqdır, yəni qəlbi canlıdır. Amma günah həyatına gəldiyinə görə insan dəyişilir və bir növ o çox təhlükəli bir şəxs ola bilir insan olaraq. Yəni mənim bir fikrim var, rəyim var müqəddəs yazıya əsaslanaraq ki, insan əslində təəssüf ki, çoxlu insanları incidə bilər, özünü incidə bilər, ağrı gətirə bilər, heç başa düşməyərək də ki, etdiyi əməllərin dərinliyi nədən ibarətdir və nə qədər insan həyatı ağrılı ola bilər. Amma İsa gələndə o dəyişdi mənzərəni. İnsan ruhani insan ola bildiğinde artıq Məsihin sayəsində və indi Tanrının ruhu insandadır və Tanrının ruhu insanı dəyişir. Onu fərqli bir şəxs edir, çünki bu şəxsin indi müqəddəs ruhu var və əhd-i cədid Tanrının ruhu barədə təlimlə doludur. Ruhun səmərəsindən danışır, ruhun qüdrətindən danışır əhd-i cədid. Ruhun məhsindən, ruhun bəhrəsindən danışır və indi insan ruhani həyata qədəm basır. Onun həyatının keyfiyyəti var indi. O yalnız canlı varlıq deyil. Və burada ruhani rəhbərlik mənzərəsinə baxa bilirik, hardakı rəhbər ruhani insandır. Və biz ruhani rəhbər tapanda bu bizi ruhlandırır. Yenə də əhd-i cədiddə orada bu barədə çox deyilir. Efeslərə 4-cü fəsil 11-ci bənddən başlayaraq ta 16-cı bəndə kimi parçada görə bilirik. Orada yazılıb ki, Tanrı insana ənamlar verib və bu ənamlar təlim ənamlarıdır, rəhbərlik ənamlarıdır. Bizi imanda dikəlmək üçün verilən ənamlardır. Belə ki, ruha danışır və məhz bizi öyrədir. Məsihin əqlini öyrədir, Tanrının düşüncələrini öyrədir və eləcə də ruhun səmərəsi, ruhani mənada birliyin səmərəsi. Efeslərə 4-cü fəsil, gəlin açaq və oxuyaq. Bəlkə ilk 3 bəndi buradan. Efeslərə məktub 4-cü fəsil, 11-ci bənddən başlayaraq. Mən Rəbbin məhbusuyam, Pavel deyir özü haqqında. Birinci bənddən başlayaraq. Beləliklə, Rəbdə olduğum üçün məhbusam. Ruhani olduğuna görə Həvari Paul deyir ki, mən məhbusam. Mən ev məhbusundayam Roma imperiyasında. Amma belə demir. O demir ki, mən Həvari Paul Roma imperiyasında məhbusam. Yox, o dəyişir sözü. Və deyir ki, Rəbdə olduğum üçün məhbusam. Və mən sizə yalvarıram ki, aldığınız çağırışa layiq şəkildə həyat sürəsiniz, birinci bənd. Tamamilə itaətkar və həlim, səbirli olub bir-birinizə məhəbbətlə dözün. İkinci bənd. Və bu qəlbin gücündə edilən şeylər deyil, bu ruhun qüdrətidir. İnsanın qəlbi və insanın canı və köhnə, günahlı təbiət fağır və həlim ola bilmir. Qarşılıqlı münasibətlərdə insanlarla həlim və fağır ola bilmir. Çünki təbiətində var insanın ki, insan üstün olsun, rəhbər olsun, ağalıq etsin, səbirsiz olsun. Bəlkə rəhbər yox, amma əgər siz rəhbərsizsə, bəlkə qəlbin gücündə rəhbərliyinizi edirsiniz və təsir göstərməyə çalışırsınız. Və gəlin qəlbin qüdrətində edilən, gücündə edilən deməli, rəhbərliyin xüsusiyyətlərinə baxaq. Qəlbin gücündə edilən rəhbərlik. Deməli, insanlar əlaqə yaradır bir-biri ilə.
ola bilsin ki, onlar arasında bu əlaqə üçün oxşar xüsusiyyətlər var, amma bu əlaqə, bu rəhbərlik ruhani deyil, qəlbi gücündə başlayır. Məsəl üçün, ailə. Biz ailə üzvləri olaraq bir-birimizi sevirik, bir-birimizə bağlıyıq, əlaqəmiz var, çünki ailə üzvlərimizdən çox güclü bağlar ola bilər. Amma biz bunu Tanrıya gətirə bilərik və deyə bilərik, ya Rəbb, mən ailəmi sevirəm və ailəmlə bağlıyam, əlaqəliyəm. Bu yaxşıdır. Bu mütləq deyil ki, pis bir şey olsun. Amma ola bilər ki, mən ailəmə daha çox sadiq qalıram və bu ailəmin mənə təsiri daha güclənir. Nəinki Tanrı istəyir ki, mənim onunla, Tanrı ilə münasibətlərim daha güclü olsun, amma əlaqəm və münasibətim ailəmdə daha çox olur. Və İsa müjdələrdə buna fikrini söyləyir. Mən də deyərdim, mən bilmirəm, mən bu sahədə yaxşı öhdəsindən gələ bilərdim yoxsa yox. Rəbb göstərməsəydi ki, mən ailəmi sevirəm, amma mən Rəbbə sadiq qalmalıyam və mən ruhla dolmalıyam və istəməliyəm ki, Tanrı mənə kömək etsin. Yadınızdadır, İsa'nın ətrafında adamlar toplaşmışdı və ailə özləri də kənarda idi və cəmaat deyir ki, sən anan və qardaşların çöldə səni gözləyir. İsa nə dedi onlara? Nə dedi İsa? Yadınızdadır? Bəli, kimdir mənim anam? Kimdir mənim bacı qardaşım? O atanı demədi. Kimdir anam, kimdir bacılarım və qardaşlarım? Ola bilsin ki, onun atası artıq yox idi, ölmüşdü. Düşünürdüm ki, maraqlıdır ki, atası haqqında danışanda İsa hər zaman atadan, Allahdan danışır. Nedir, kimdir anam, kimdir bacılarım və qardaşlarım? Amma mənim təlimə qulaq asan Tanrının sözünü icra edənlərdir, ətrafda olanlar. Və bu yeni münasibətlərdir. Bu, həyat verən ruhdan gələn münasibətdir. Haradakı sentimentallıq yoxdur, amma həqiqət var, müdriklik var və məhəbbət var, Tanrı məhəbbəti. Dünən kilsə xidmətində dedim ki, mən həyat yoldaşımı sevirəm ikinci yerdə. Və deyirəm yoldaşıma, mən səni sevirəm, heç bir şübhə yoxdur bu barədə, mən səni çox sevirəm. Amma mənim həyatımda heç bir büt ola bilməz, arvadım mənim bütum ola bilməz. Və biz bunun üçün yaradılmamışıq, bütpərəstlik üçün yaradılmamışıq. Biz Tanrıya sitayiş etmək üçün yaradılmışıq. Yalnız Tanrıya. Və Tanrıya sitayiş edəndə o bizim həyatımızı qaydaya salır. Yeri gəlmişkən xidmətdə də insan qəlbi qüdrətində fəaliyyət göstərəndə, deyək, insan kişi pastordur. Üzr istəyirəm, buna belə kommentariyalar gətirəm. Amma diqqətim, istiqamətim odur ki, rəhbərlik, pastorlar məsələsində, çünki pastorlarla çoxlu əlaqəm olur, elə Avropadan gəldik, çoxlu pastorlarla görüşdük və pastorların görüşləri hər keçirilirdi. Amma bunu demək istədim, bu eləcə də qadınlara şamil olunur, hər cür rəhbərliyə şamil edilir, ər və qadınlar arasında, gənclər xidmətində və s. Pastor ola bilər ki, öz xidmətinə münasibətində qəlb gücündə göstərsin bu münasibəti. O, mülkidar ola bilər. O, gördüyü işi barədə həddindən ziyadə düşünə bilər. Deyə bilər ki, mən çox vacibəm. Mən bilmirəm Allah Taala nə edəcək öləndən sonra. Çünki mən bu dünyaya verilmiş ənamam, düşünə bilər, hə? Əgər mən ölsəm görəsən Allah nə edəcək? Yazıq Allah, mənsiz necəyik? Məsələn, ötəsindən gələcək. Təbii ki, bu ağla sığmaz bir məsələdir, saçmadır. Amma sən qarşılıqlı münasibətlərdə qəlbi gücündə fəaliyyət göstərə bilərsən. Kilsənə münasibətdə, gənclər xidmətinə münasibətində qəlbi gücündə münasibət göstərə bilərsən ki, səhvdir. Yadımdadır,
Mən kilsəyə təzə gələndə avtobus xidmətlə qoşulmuşdum, yəni uşaqlar proqramında. 49 uşaqlara xidmət göstərirdim, avtobus onları yerləşdirib, xidmətə aparırdıq. Və Finlandiyaya misiyaya getməmişdən qabaq düşünürüm ki, mən bu uşaqları kimə buraxım, mənsiz bunlar necə ötəsindən gələcəklər və Finlandiyaya misioner getsəm. O vaxt belə bir düşüncə var idi. Qəlbi güc insanda bir çox şeyləri özünə bağlaya bilər. Yəni, qəlbi yolla bağlaya bilər. Xidmətə bağlana bilərsən, münasibətlərə bağlana bilərsən, ailənə bağlana bilərsən, ölkənə bağlana bilərsən, işinə və bir çox şeylərə bağlana bilərsən. Əslində, bu şeylər yaxşı şeylərdir. Amma sənin qəlbin buna bağlanırsa, qəlbi gücündə buna münasibət göstərirsənsə, bu səhvdir. İsa yerüstünə gələndə İsa gördüyü işə diqqət verirdi, amma buna bağlı deyildi. Pis mənada, dünya ilə bağlantısında. O dünyada yaşayırdı, amma deyə bilərdi, dünyayı səndən anda bay-bay, sağ ol, o salam və sağ ol deyə bilirdi. Hər hansı bir məsələ. Biz Macaristanda yaşayanda mən bunu kilsə öyrətmişdim. Demişdim, mən Amerikalıyam, Amerikada yaşayıram, amma necədir Macaristanda yaşayıram. Amma siz öyrənməlisiniz mənə ki, mən sizə deyirəm salam, necə də öyrənməlisiniz mənə ki, mən sizə deyəndə sağ ol, getdim mən. Çünki biz bu bağlılığa qapalı qalmamalıyıq. Biz görüşəndə biz bunu dəyərləndiririk, ruhani görüşümüzdür və sonra da sağollaşırıq və salam. Hərəmiz öz yolunda Tanrı'nın ardıcı gedir və bağlılığımız yoxdur, asılılığımız bir-birimizdən yoxdur. Sonuncu məqam budur. Keçən axşam biz bu barədə danışırdıq. Bağlılıqlar haqqında danışanda bu bir bütdür deyək, dairəvi şəkil. Yadınızdadır bu şəkil. Onda siz çəkin bu şəkili, yaxşı bilirsiniz. Neyse, Allah var və sən Tanrı'ya sitayiş edirsən. Sən 100% Allah qabağında durursan və Tanrı'nın ruhu sənin içindədir. Sən Tanrı'ya sitayiş edənsən. Tanrı səni mənsədir ki, sən Tanrı'ya bütün ürəyinlə etibar edəsən və bütün həyatınla, gücünlə, qüdrətinlə Rəbbi sevəsən və sən bütpərəst deyilsən. Amma içində yaşadığın dünya səni bağlamağa çalışır, asılı etməyə çalışır. Sanki basketbol topunu səbətə atırsan, barmaqlarınla çalışırsan. Sən həyatını saxlamısan əlində sanki. Amma çox belə zəif, yəni hər zaman itirməyə onu hazırsan. Topu əlindən buraxdığın kimi səbətə. Yaxşı olar ki, Rəbbin evində, məbədində keşikçi olum, nəinki amansızın, Allahsızın çadırlarında qalım. Tanrı sözdür. Rəbbin evində bir gün qalmağım daha yaxşıdır, nəinki Allahsızın çadırında 1000 il yaşamaq. Yəni, yaxşı olar ki, bir gün, baxın, fərqə. Rəbbin evində bir gün olum daha yaxşıdır, nəinki çoxlu günlər baş gedir. Yəni, bu deməkdir ki, dəyər, ruhani həyatın dəyəri fərqlidir. Nəinki nəfsani insan, yəni qəlbində yaşayan insanın həyatında dünyaya baxması. Yəni, ruhani insan həyata və ya dünyaya fərqli cür baxır, nəinki nəfsani insan. Sənin məhəbbətin var, sülhün var, sevincin var və sonra da sən ruhani insan olaraq bu dünyadakı vəziyyətlərə, həyata belə seyrək baxırsan. Sən buna çox bağlı deyilsən. Sən bunlardan istifadə edirsən dünyadakı şeylərdən, dəyərlərdən. Amma ona bağlı deyilsən. Çünki onlar səni dağıda bilər. Onlar gəlib gedən şeylərdir. Deyək, həyat yoldaşım mənə 48 ildir ki, ərdədir mənə və 50 neçə il bunu tanıyıram. Pastor Şibeli bunu dəfələrlə deyir ki, əlvadı neçə il evlidir. Amma bu uzun müddətdir ki, biz evliyik həyat yoldaşımla. Amma bizim xeyir duamız odur ki, kimsə bizdən dünyasını dəyişsə, biz
növbəti həyata baxacağıq ki, bu dünyadan köçəndəki həyata baxacağıq. Yəni, bu dünya, yaşadığımız dünya dəyişkən dünyadır. Və bu dünyada biz itiririk şeyləri. Və balaca bir çalışma verim sizə. Neçəniz Bibliyada neçə şeylər itirilib? Bibliyada oxusaq, nələr itirilib? Deməli, pul itirilib, quzu itirilib, Bibliyada oxuyanda. Sonra nələr itirilib? Oğul itirilib, bəli, qeyb olmuş. Oğul, itmiş oğul. Afrika, kimsə Afrika deyir. Balta itirilib. Pavelin gəmisi. Gəmi qəza oldu. Ən birinci şey nə itirildi? İnsan itmiş oldu. Edən bağında. Və o vaxtdan bəri o axtarır, Edən bağını tapa bilmir. Çoxlu şeylər Bibliyada qeyd olunub ki, itirilib. Və sonra İsa gəlib dünyaya ki, bizi tapsın və bizə elə bir şey versin ki, biz o şeyi heç vaxt itirməyəcəyik. Və bu odur, İsa'dır. Və budur ruhani həyat. Ruhani həyat fərqli cür danışır, nəinki nəfsani həyat. Ruhani həyat özünü mühafizəsiz hissləmir, amma qəlbə bağlı olan həyat özünü mühafizəsiz hiss edir və ruhani insan Allaha bağlıdır və Allah da ona əminliyi verir həyatında. Düzdür? Və dünyaları fərqlidir, düşüncələri fərqlidir, düşüncə tərzi fərqlidir. Biz nəfsani insanlar deyilik, biz ruhani insanlarıq. İnsanlar ruhani şeylərə cəlb olunur. Siz deyə bilərsiniz, amma mən özümü bugün çox ruhani hiss etmirəm. Bilirəm, siz heç görünmürsünüz də ruhani olaraq. Yox, sadəcə zarafat edirəm. Amma biz ruhaniyik, bəli. Biz Allahın ruhundanıq. Və öyrənin ki, necə özünüzə qulaq asmayasınız, amma özünüzə danışasınız, ruhani dəyərlər deyəsiniz. Və mən əminəm, bu böyük xeyir-duadır ki, həyatımızda bu şeyləri öyrətmək üçün, bu şeyləri bölüşməyimiz üçün bir-birimizlə və bunları etməyi öyrənməliyik. Yaxşı, bu dərsin sonuna 5 dəqiqəmiz qalıb. Ki, fasiləyə çıxmamız üçün 5 dəqiqəmiz var. Danışın bir-birinizə ruhani həyat barədə, ruhani rəhbərlik haqqında və sonra mən dərsin ikinci hissəsinə keçmədən bu dərsimizi yekunlaşdıracağım. Deməli, bu dərsdə Pastor Şəlir daha çox, deməli, ruha bağlı həyat və qəlbə bağlı həyatdan danışır. Deməli, bu dərsi bitirməmişdən qabaq deyim. Deməli, rəhbərliyin nitqi haqqında qeyd etmək istəyərdim. Eləcə də qardaşınla barışmaq. Bazar günü səhər vəzimdə dedim. Mattanın müjdəsi 5-ci fəsil 24-cü bənddə ki, qurbangahın yanında hədiyyəni qoy, gel qardaşınla bardaş. Mən görmüşəm necə insanlar üçün çətin olub ki, qardaşı ilə barışsın. Kiminləsə oturmaq ki, sənin məsafən var, ara məsafəsi tutursan, başqa adam var. Və orada təzyiq var ki, üzr istəmək istəmir adam, qardaşı ilə barışmaq istəmir. Bəlkə də üzr istəmək yox, amma sadəcə o adama xidmət etmək istəyi yoxdur və başa salmaq ki, sən onu sevirsən, istəyi olmur. Bu elə tamiz bir bacarıqdır buna nail olasan ki, sən barışığa doğru can atasan və sən əmin olmalısan ki, bu lazımlıdır. Biz həyatımızda bunu öyrənməliyik ki, boşluqlar arasında körpünü yaradaq. Rəhbərlər arasında və biz buna deyirik ki, rəhbərlər arasında hava yaranır. İnsanlar arasında münasibətlərdə. Bu, sanki deyək,
insanlar arasında deməli havanın olmaması mənzərəsini göstərir ki, məsələn, timsahın deyək, dərisini nə qədər cotdursa, nə qədər qalındırsa, ora hava girə bilmir. Bu havanın hökmdarı iblisdir, şeytandır və o havada olan rəisdir. Və bizim insanlar arasında, yəni ruhani insanlar arasında hava yarananda ki, iblis də bu havanı ora yürüdür. Və biz bilirik ki, iblis havada olduğuna görə və mən istəmirəm ki, bizim aramızda bacı-qardaşlar olaraq heç bir hava olmasın və ruhani həyatda və əqildə, ruhani ürəkdə biz bunu başa düşməli və həyatımıza tətbiq etməliyik. İnsanlar da bunu başa düşməlidir. Onlar ruhlanmalıdırlar və şübhələrlə yaşamamalıdırlar. Və əminəm, siz də bilirsiniz, mənim münasibətimdə bir çox insanlar var. Yəqin ki, bu çoxluğu var. Onlar bilmirlər ki, Pastor Şair onları sevirmi, Pastor Şair onları qəbul edirmi və insanlar belə fərziyyələr gəlir. Amma mən deyirəm ki, siz ruhla dolanda və biz birlikdə olanda, onda çətin deyil barışmaq. Çətin deyil ki, sən bu yolu gedəsən ki, aramızda əgər hansısa bir hava varsa, onu aradan qaldırasan. Çünki müqəddəs ruhun rəhbərliyi var və mən də ümid edirəm ki, hər iki tərəfdən bu təşəbbüs var. Amma həmişə bu baş vermir. Ya mənim tərəfimdən, ya sizin tərəfinizdən və bu da real bir şeydir ki, insanların başına gəlir. Mənimlə Pastor Sims arasında belə bir şey olurdu ki, mən çalışırdım ki, yanında olum. Sadəcə bir daha özümü əmin edim ki, aramızda heç bir hava yoxdur. Mən oradayam. Çünki sərbəst mühit var. Sən Pastor Simsin yanında otura bilərsən, biraz kənarda otura bilərsən və ya nahar, deməli, diskusiyasına gedə bilərsən və ya getməyə bilərsən, özünü məsafədə saxlaya bilərsən. Çoxlu dinamika var ki, sən qardaşla münasibətində özünü yoxlayasan və aranızda heç bir hava olmasına buraxmayasan. Bu bir sözdür. Deməli, qardaşla barışmaq və bir də ki, maya qoymaq. Vaxt ayırıb və insanlara maya qoymaq. Deyək, məktəb şagirdləri, bizim məktəbimizin burada şagirdləri bilməlidirlər ki, mən onlarla oturmalıyam, onların dostu olmalıyam, onlara mülahim olmalıyam, onların adlarını tanımalıyam, onların qayğısına qalmalıyam. Və necə olar ki, onlar məktəbimizə gəlir, burada xristiyan məktəbimizə və desinlər ki, heç pastor heç mənim adımı bilmir, mənə heç verişini də almır, mənimlə danışmır. Asanlıqla baş verə bilər. Çox asanlıqla bu baş verə bilər. Amma biz istəmirik bu baş versin. Ona görə bu iki fikir qardaşla barışmaq və qardaşa və bacılara maya qoymaq ifadələridir. Bunları nəzərdə tutaq ki, sizə demək istədim. Beləcə də bilməliyik, yalnız rəhbər olaraq yox, amma nə deməyi bilməliyik, nə deməyi bilməliyik birlikdə, insanlarla olanda. Sonra nə vaxt deməli olduğumuz sözü deməliyik və kimə deməli olduğumuz sözü deməliyik. Nə vaxt, nə və kimə deməli olduğumuz sözü deməliyik. Və necə deməli olduğumuz sözü deməliyik. Nə demək, nə vaxt, kimə və necə. Yəni, çox onu təhlil etmədən, amma agah olmaq ki, sən impulsiv yaşaya bilməzsən və bir növ anlayışın olmadan, ruhani həyat barədə anlayışın olmadan danışmamalısan. İnsanları sadəcə düzəltməyə çalışmamalısan, amma onlara xidmət etməlisən. Bəlkə sən haqlısan, amma haqlı olduğun halda ruhda olmaya bilərsən ki, bu sözü deyirsən. Belə ki, nəfsani, yəni qəlbi qüdrət var, qəlbi güc var və ruhun qüdrəti var. Biz ruhun qüdrətində fəaliyyət göstərməyi seçməliyik. Yaxşı. Biz burada dayanacağıq. Bu bizim sadəcə 10-cu dərsimizdir. Mən 2 bənd verim sizə. Nehemiya 2:5
Orada çox xeyli təmiz bənd var. Və Məsələlər kitabı 29. Burada yazılıb 11-ci bənd. Oxuyaq bunu. Axmaq həddini aşıb özündən çıxar, hikmətli, səbirli dayanar. Və əvvəlki də Nehemiya, deməli 2:5 idi, ona da tez bir halda baxaq. Əgər padşaha bu xoş gəlirsə və qulun sənin gözündə lütf tapıbsa, məni Yahud atalarının dəfn edildiyi şəhərdə göndər ki, oranı bərpa edə bilim.